Evet, tamaşaçılar hal-hazırda Gürcistan'dayım ve Gürcistan'a gelmemizin sebebi Şahnaz'ın övlatlarıyla bağlıdır. Aylar önce hayat yoldaşı ve baldızı tarafından işkencelere məruz kalan Şahnaz'ın 2 az yaşlı körpəsi de elinden alınıbdır. Gergin ve mübarizə dolu bir yola çıkmışım. 2 az yaşlı körpənin taleyindən söhbət gedir ve sən axtarramın mübarizəsi bu iki uşaqla bağlıdır. Bugün çekiliş heyetimizin Gürcistan'a gelişinin de sebebi budur ve biraz sonra hayat yoldaşının evine gidecek. Körpeler analarıyla kavuşacak mı? İki körpenin anayla görüşüne icaze verilecek mi? Bilmirəm ama ümit edirəm ki Şahnaz öz körpelerine kavuşacak. Şahnaz'ın yəqin ki danışdıqlarını eşitdin. Bəli. Efində onun danışdıqları sizinlə, ailənizlə bağlı doğrudu yoxsa yalan? Yalandı. Neler yalan idi? Çox şeylər yalan idi. Çox sözlər yalan danışdı. Yəni mənim nə davam olmayıb, nə kavam olmayıb. Özü caz çıxdı, bacımı Milisəliyə verdi. Heç nə üstündə. Yəni mən xəstə idim. Dedi ki, işə getmə. Dedi, qal dedi. Şeydi, yoldaşına bax dedi. Sonra da dedim, yaxşı get dedim, lazım döy dedim. Bir tər gedi şey eləyərəm, özüm qalxıb, yəni özüm məhcadda yeyərəm. Getdi, davaları düşdü ki, bu dedi ki, məktəb başlayacaq, o uşaqlarına bax dedi. Onun üstündə özlərin bir öz aralarında davaları düşdü. Hepsi oldu. Sabahsı günüydü, çıxdı getdi. Dedi, gedirəm, bazara gedirəm dedi, gələcəm dedi. Uşağın birini də götdü, getdi uşaqla beraber. Getdi, sonra yenə gəldi. Sonra gəldi, ikinci uşağı da götdü ki, gedirəm bir yol paltar alayım. Getdi, kız yoxdur. Bir saat keçdi, iki saat keçdi, yoxdur. Qohumumuza zəng eləmişəm ki, siz dedim, deri yox. Hepsi bir də gördüm ki, sən demə polis deymiş, milisələr çağırıb. Bacımı milisəliyə veribmiş. Nəyin üstündə bu davanın üstündə cığaz polisə verib. Hepsi polisdə beləcə apardılar, bu uşaqları da apardılar, sığınacaq qoydular. Nə qədər qaldı sığınacaqda? Sığınacaqda hardasa da bir ay qaldı da nə? Sonra 20. Necə oldu ki uşaqları təkrar sizə verdi? Uşaqlara dokument vermirlər. Mən gedirəm dedi. Gedim dokument düzəltdirəm dedi. Uşaqlarımı ver dedi. Dedim uşaqları verirəm yaxşı. Get ərziyi geri cır. Bacımın ərzəsini geri cır. Dedi heç nə də cırmıram dedi. Heç nə də eləmirəm dedi. Dedim yaxşı. Çıxdı getdi. O gedən getdi, bir də gördüm ki sizin verilişdədir. Mən nə uşaqlarıma vermirəm, nə dokumentdə düzəltmirəm, nə də qol çəkmirəm. Bilirsiniz ki, Şahnaz ana bətnində olarkən atasını doğulduqdan da sonra anasını itiribdi. Yəni, indi onun uşaqlarından ayrı qalmasına vicdanınız necə yol verir? Vicdanım o yol. Gedib harada saxlayacaq bunu? Öyü yox, eşiyi yox bunun. Dayıları deyir ki, biz... Heç nə dayıları yadı yoxdur, has dayısı var. Bir dənə rəhmətli dayısı, o rəhmətli dayısı çox yaxşı adam idi. Qızıl adam idi. O gedəndən sonra su ayrı dayıları buna, heç ası dayıları baxası döy. Nə də həmən dayısı oğullarıdır mı? Heç ası baxası döy. Yəni deyirsiniz, yalan danışır. Yalan danışır. Dayıları... Hamısı yalan danışırlar, ona heç kim baxası döyür. Niyə sizə elə gəlir ki, onlar baxmayacaq? Əlinizdə elə bir sübut var? Var idi, sübut getmişdilər, qalırdılar. Orada yalvara-yalvara mazəng elədi ki, gəl mənə apar. Nə vaxt getmişdilər? 5 il bundan qabaq. Bəs burada bu pasportun cırıb, onu niyə cırıb? Pasportunu dedi, dalaşdıq.
öz aramızda dava çıxdı. Dedim, sən oraya da getmək istəmirsən elə? Dedi, yox, dedi, mən heç hədədi getmirəm, pasportunu da götdüm, mən cırmışam. Mən öz əlimlə cırmışam pasportunu. Yaxşı, niyə pasportunu cırdın bu yazı? Pasportun sən onu getmirdi. Da dedim, da buralıyıq. Da mən buradan da şey, vətəndaşlıq götürəcəkdim. Götürməmişsin sən? Götürməmişim, yox. Problemin həllini nədə görürsən? Neyin yək? Heç nə problem deyəndə burada, nə bilim, mən problem özü... Sən uşaqdan soruşdun, uşaq deyir, anamı istəyirəm, oğlan. Oğlan istəyir deyəndə, oğlum gedib oradan ağaracaq. Getmək istəyirsə, verim ona pasportunu, çıxsın, getsin. Getmək istəyirsə də, getsin. Şahnaz, həyat yoldaşının danışdıqları doğrudur mu? Xeyir. Hə, xeyir. Siz onu o saniri müdafiə edirsiniz. Başqadan qayıb, doğrudursa da. Bizinə görə bu ailəsin dağıldı bu qız. Ay Zülfiyə xanım, ailəni dağıldan bu yazı Şahnaz. Başqadan xanım, doğrudursa da niyə mənim ölən dayım rəhmətə getməmişdən qabaq dedi, gəl damını tikin verim. Niyə bacısı qatil deyib, mən orada istəmirəm Şahnazın damını tikilə. Mənim nənəmin yurdu var. Şahnazın damını gətsin, orada tiksin. Zülfiyə xanım, mən istəyirəm, bir dəqiqə xahiş edirəm. Ay, dedim, ailə dağıldı. Yoldaşım qorxur çünki baldızımdan. Atası da qorxur baldızımdan. Sən də gəlmirsən, kimisən? Zülfiyə xanım, bir dəqiqə üzr istəyirəm. Ondan orada hamı qorxur. Ümumiyyətlə, Samirə deyəm ki, ay Samir, yazıq Samir, sənin bacın başında qoz sındırıb, pur təkib. Bacın sənin ailəni dağıdır, buna izin vermək olmaz. Bəlkə dayılar dağıdır ailəni, bəlkə dayılar dağıdır. Hansı dayılar çağırır, dayılar indir yaşanır. Əgər bu qız verib polisə o qadını, demək səbəb olubdur da polisə veribdir. Niyə görə o tələb, şantaj eləyib? Qadınım sığınacaqdan belə zəng eləyib, soruqsa bilərsiniz. Bir dəqiqə, Şahnaz, daha öncə sənin baldızın səninlə davə eləyib, döyüb səni. Davə eləyib, amma döyməmişdi. İlk dəfə idi, döyürdü. Neçə ildir orada yaşayırsan? Necə? 10 ildir. 10 il. 10 ildə aranızda heç bir münasibət olmamışdı. Bir dəfə indi olub da, yəni onu bağışlaya bilmirdin. Olurdu. Yox, baldıza görə ailə dağıldı Allah. Bəli, baldızım elidir. Hər dəfə də baldızım. Baldızım elidir. Zülfiyyə xanım, baldız dağıdır. Emir bəy, qurban sizlə. Mənim artıq səsim çatmır, qışqırmaq bacarmıram. Bu yazıq dağıtmır, ey, baldız dağıdır. Baldızın nə işi var axı bunların ailəsində? Baldızın bir sözü ilə mən ailəni dağıdacaqsa, onda da mən nə adayam? Öz ailəsi ilə məşğul olsun. Əgər bu insan onu polisə veribsə, demək o nəsə eləyib ki, polisə verib. Polis onun üstünə düşüb, buyurun, bir yerdə danışmayaq, xahiş edirəm. Aha, buyurun. Yəni, mənim demək istədiyim odur ki, bu adam onu polisə veribsə, demək əsas var. Və polis o sənədi qəbul edib, onun üstünə düşübsə, demək əsas var. Və əri konkret bunu şantaj... Buyurun, fikrim bitirim. Yəni, zatən ona görə də, zatən ona görə də əri bunu açıq-açıq şantaj edir ki, Şahnaz, mən nəsə, yəni, bilirsən necədir, yəni... Elmir bəy dediyinə görə, ay cəmat, baldız bir dənə söz deyən kimi, baldızla münaqişə olan kimi, hamımız ərimizi, uşağımızı atın, çıxın gəlin. Özə nə atı evi var, nə bir şey, hara gəl. Ər deyir ki, bu gedib uşaqları harada saxlayacaq? Zülfiyyə xanım, baldızın nə işi var axı evdə? Baldız nə ixtiyarla müdaxilə edir? Yəni, qardaşının yanına gəlməyəcək. O baldız qardaşı necə vəziyyətdən qurtarıb, sən bilirsən, dizin sürünüb, qardaşını əməliyyat elətdirib, küçələrdən pul yığıb, Elmir bəy. Bax, gördünüz bu çoxşiyyətiyyəm, bu belə deyil. Bu qadın öz yoldaşını... Amma o oğlan deyir ki, biz 5 il əvvəl Azərbaycana gəlmiş. Dayı deyir, bizi qırmızı körpüdən evə apardı, məndən 20 manat pul aldı. Sonra deyir, yalvarır ki, öz bacısının... Şahnaz özü yalvarır ki, gəlin, gəl apar bizi burada. Sürfiyyə xanım, xoş gələsiniz, əzizlərim. Mən yalvarmamışam, o gəlif yalvarır. O baldız qaratikan kolu kimi girib bu ailəyə, ailəni dağıdır. Düz deyil, əziz baldızlar, əl çəkin, insanların ailəsini dağıdmayın. Xəstə qardaşım, Elmir bəy, mən Elmir bəyə Xəstə qardaşıma bax, otun evdə iki dənə o balaca uşaqla bax, pis deyil. Gecə 11-in yarısında uşağını düşünən qadın oturur orada. İndi dərd edir ki, mənim uşağım 11-in yarısı evdə yox idi. Birinci ailəsi nəyə görə dağılır? Birinci ailəsi nəyə görə dağılır? Yaxşı, mən pis idim. Birinci ailəsi nəyə görə dağılır? İki dəfə ailə qurubu. Məndən qabaq da bir dəfə ailə qurubu. Bax, qulaq asın. Baldız onu da dağıdıb.
Dəhşət. Mən sizə demək istədiyim odur ki, həyat yoldaşın iki dəfə evlənir. Və sən bilmirdin ki, onun birinci həyat yoldaşı var. Bilirdinsə bir maraqlanardı. Niyə ayrılıbdı? Madədi nişan qaytarmışam. Amma rəsmi nikahda olub ailə. Bu yazıq indi gedib Brit tərə gedəsi deyil, daha istəyib ailəsi olsun da. Yəni ona görə də gedib. Düz, mən özüm də şanlı olmuşdum. Amma fakt ondan ibarətdir ki, Zülfiyyə xanım, burada bunun əri icazə verir ki, bir dəqiqə, Rəhman müəllim nəsə demək istəyir. Və baldızı ilə bir yerdə səhər durub gediblər. Yolda baldız hikkə haytası düşüb, o sultanlıq eləmək istəyir. Deyir ki, sən Şönüşkü isə xəstəri və içmək verirəm. Sən otur evdə, qardaşıma bax. Baldız niyə bunlara pul gətirir ki? Öz işləyir. Neynə məldi? Qardaş xəstədir. Xoşqədəm xanım, özü əri özü etiraf elədi ki, ər icazə verirdi ki, həyat yoldaşı keçin işə, baldızsa deyib ki, yox, mən icazə verirəm. Bu, hegemonluq hardandı bu baldızda? Elmir bəy, hələ danışır, danışır.